dadını bilenler bilir bunu abi. Balın kaymağını sor. O da elə bilir. Qaymağı. Balın kaymağı. Bu baldan xeyirli bir şeydir balın kaymağı. Bir de bu kaymağdan süzülən təmiz bal. Bu daha xeyirli. Salam dostlar, hoş gördük hər birinizi. Bugün nəmiş pizzaliya ruleti hazırlayırıq. Bunun üçün ilk öncə ruletini hazırlayırıq, biskvitini hazırlayırıq. Biskvit üçün bizə lazımdır. 5 ədəd yumurta, 1 stəkan şəkər, yarım çay qaşığı soda, 3 xörək qaşığı süd lazımdır. 1 stəkan da un lazımdır. Təxminən 4 dəqiqə, 5 dəqiqə qarışdırdıqdan sonra şəkəri ara verəcəyik. ...180 dərəcədə bişirik. Biskvitimiz bişənə kimi, biskvitin üzünə yenidən xəmir sərli örtüləcək deyə, indi o xəmir hazırlayırıq. Xəmir üçün bizə lazımdır. 250 qram undur. 200 milli süddür. 60 gram kereyağıdır, yumuşaltırmış olsun. Bir xörək qaşığı yarım şəkərdir, bir çay qaşığı mayadır.
yağı. Biraz cumaç edirəm. Xəmir yoğururuq. Südü isittim. Çok yumuşak xəmir yoğurmuruq. Bu kadar süddən qaldı. Birə bir yumuşaklıqda xəmir olmalıdır. Gözləyirik xəmir biraz özünə gəlsin. Yəni acısın. Çox qalın biskvit olmamalıdır, nazik olmalıdır. Xəmirimiz özünə gələnə kimi pankeki hazırlamaq istəyirəm. Onun üçün bizə lazımdır 1 paket kakao, 1 ədəd yumurta, yarım stəkan un, 200 ml süd, 4 xörək qaşığı şəkər, yarım çay qaşığı soda lazımdır. Paltar yağını şey, təzindən onu. Yarım çay qaşığı. Paltar yağı nə idi? Paltar yağı parşoku. Bir anlıq getdi yenə. Təzindən. Cəldi. Yarım çay qaşığı da soda lazımdır. İlk öncə onu tökürük. Sıyıq olduğu üçün mən bir qaşıq da un əlavə edərdim. Şokolad qırıntıları, ağ qara şokolad qırıntılarıdır. Bunu büyüdürük. Dəyərli dostlar, çox sağ olun. Ötən videolarımızın birində demişdik ki, bizə belli sumo deyin, göndər, atın bizə. Biz də onu öz kanalımızda yerləşdirəcəyik inşallah. Çox sağ olun. Dəyər verdiyiniz üçün hamınıza, böyükdən kiçiyə, hər kəsə təşəkkürüm bildirirəm. 30-40 nəfər atıbdır. İnşallah ki, kim istəsə gerisən atsın. Bu yaxın günlərdə videoların birində inşallah yerləşdirəcək. Bellissimo. Salam. Uşaqlar sürünsür. Mən sizə soyuq sürüdən sizi izləyərək isinirəm. Bellissimo.
gönderilen videoları hala YouTube'da yok, Instagram'da ekranda görürsünüz. Instagram'ın aktual storiesinde paylaşmışız. Oradan geçip bakabilirsiniz. Şokolat yüttüm. Sade sıkış onunu. Mətbaq torbasına doldurdum. Bir keçik pişirik. İnşallah ki yaxşı olmaz. Dostlar, pankeklerimiz 16 dənə çıxmışdı. Zorla ki uşağın əlindən bunu saxlamışam. Allah saxlasın hamın balasını. Çox az miqdarda istənilən cəmdən vura bilərsiniz. Birlikte koyuruq. Tam xəmirin ortasına. Üzerini streçle örtürür. 30 dakika koyuruq xəmir acısın. Üzerindeki xəmir. Dostlar, indi də rulo pizza hazırlamaq istəyirəm. Bunun için bizə lazımdır 500 gram un, 50 gram kereyağı, apardığı qədər süt, bir ədəd yumurta, duz, bir xörək qaşığı maya, bir xörək qaşığı da duru yağ.
Biraz belə boş xəmir olur, ələ yapışan xəmir olur. Dəqiqədə pindəmizi gözlədirik. Bir stəkən qaymaq. Yarım banka qatlaşdırmış süd əlavə edib krem qarışdırıram. Üzərinə yumurta sarısı çəkirik. Pomidorun üzərinə biraz duz gəzdiririk.
Sos hazırlayırıq aras üçün. Bu resepti bize Julia adında bir Şveçsaylı izleyicimiz gönderdi. Buradan Julia'dan sağ ol diyelim. Pizzanın yeni növü. Julia. Bellissimo. Bellissimo.